Hər kəsə salam. Bu gün sizin qarşınıza yup yumuşaq, pambıq kimi, sadə, asan hazırlanan yarpaq bulka resepti ilə gəlmişəm. Resepte keçməzdən əvvəl sizlərdən xahişim videomu like edib, kanalıma yaxınlarınızla paylaşıb dəstək olmağı unutmayın. Hər birinizə dəstəyiniz üçün təşəkkür edirəm. Qeyd etdim ki, istifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. İlk öncə qaba 1 stəkan yarım, əli yandırmayacaq dərəcədə olan yığıl sudu tökürəm. Üzərinə 1 çimək qaşığı şəkər tozu əlavə edib şəkər tozu əriyənədək qarışdırıram. ardından üzərinə kiçay qaşığı maya əlavə edib qarışdırıram. Üzərinə örtüb 5 dəqiqəyə qədər gözlədirəm, maya aktivləşsin. Aktivləşən mayanın üzərinə bir ədəd yumurtanın ağını, sarısını zəricə ayırıram. Bir içim dik duz Əlavə edib qarışdırıram. Mən unumilikdə 4 stəkan un istifadə etdim. Sizlərdən xahişim, onlar fərqli olduğundan az az tökəsiniz. Sonda belə bir yumşaq, ələ yapışqan xəmir əldə edirəm. Üzərinə 50 qram duru yağ əlavə edib 20-25 dəqiqə yoğururam. Bu qədər ələ yapışmayan, yup yumuşaq elastik xəmir alınır. Üzərinə örtüb 1 saat mayalandırıram. Mayalanan xəmirin havasını alıram. Qeyd etdim ki, bu proses çox əhəmiylidir. Bulkalardan maya qoxusu gəlməməsi üçün 5 dəqiqə yoğururam. Tezgahın üzərinə alıb alma böyüklüyündə kündələr edirəm. kindələdim, kəmidən başlayıb oxloqla uzun sova çıxıram. Eynən perəşki bükər kimi hər iki tərəfini birləşdirib bükürəm. Oxloqla üzərindən basaraq çox az yayıram. Bu şəkildə hər iki uc hissələrini birləşdirirəm. Tündələri bu şəkildə hazırlayıb soba listinə düzürəm. Üzərinə örtüb 15 dəqiqə gözlədirəm. Üzəri üçün ayırdığım bir ədəd yumurta sarısını bir yemək qaşığı süd əlavə edib qarışdırıram. 15 dəqiqənin ardından Xəmlərə mətbəx qayçısı yardımı ilə bu şəkildə kəsiklər atıram. Üzəri üçün hazırladığım süd və yumurta qarışımını bulqaların üzərinə çəkirəm. Öncədən isidilmiş 200 dərəcəli sobada 20-25 dəqiqə üzəri qızaranadək bişirirəm. Bulkalar hazırdır. Bulud kimi yup yumuşaq. Bu resepti bəyənəcəyinizdən əminəm. Bulkaların üzərinə istəyə görə bal çəkirəm. Kakao səpəyirəm. Daha da çox reseptləri kanalımda görmək istəyirsinizsə, videomu like edib kanalıma dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.